Yayımı Baksel'in desteğiyle izleyirsiniz. 16 yaşında futbolculardan ibaret yığma komandalar arasında Bakıda təşkil olunmuş UEFA'nın inkişaf turnirində birinci turun oyunları keçirilib. Elvin İmanlı, 10 Pilağa Mehdiyev, 11 Nadir Qasımov, 15 32-ci dəqiqə artıq yekunlaşmaq üzrə ötürmə cərimə meydançasına. Qüvvətli zərbə və hesab açılır. Pilağa Mehdiyev görüşün 22-ci dəqiqəsində başla topu Qazaxıstan komandasının qapısından keçirir. Cavidan Qasımlı sürətlidir. Qasımlı ötürmə cərimə meydançasına, Qasımlı istiqamətində top futbolçumuza gəlib çatdı, ancaq bir qədər keç. İbrahim Qədirzadə özü zərb indirməyə çalışır. Qədirzadə qüvvətli zərbə, ancaq top qapıdan azca aralı keçir. Pilağa Mehdiyevdən sağ cinaha çox əla bir ötürmə. Nadir Qasımov sürətlidir. Qasımov ötürmə lazımdır cərimə meydançasına. Ötürmə Qasımovdan zərb indirilir və top qapıdan keçmədi. İnanılmaz bir epizod. Ötürmə cərimə meydançasına, yenə top uzaqlaşdırılır. Təkrar zərb ola bilər. Pilağa Mehdiyev özü zərb indirir. Qapı tiri. Təkrar zərb ola bilər, ancaq imkan verilmədi. Sovet Sayk topu irəli ötürərkən səhvi yol verir. Pilağa Mehdiyev topları eləyir. Mehdiyev ötürmə qapı qarşısına. Zərbə indirmək olar. Qüvvətli zərbə və ikinci qol vurulur. Cavidan Qasımlı topu saxlamadan uzaq küncə göndərdi. Pilağa Mehdiyev ötürmə cərimə meydançasına. Qapçı əla oynadı. Yenə Elvin İmanlı əla imkandan yararlana bilmir. Cavidan Qasımlı qüvvətli zərbə və növbəti qol. Ustimenko. Daha bir qol, daha bir qüvvətli zərbə və futbolçularımız növbəti dəfə fərqlənirlər. Fərid Nəbiyev. Oyuna sonradan daxil olan Fərid Nəbiyev. Həsənov, Murad Papov topu qüvvətli zərbə ilə irəliyə vurur və bu da qarşılaşmanın final fiti. Əziz tamaşaçılar,